Gelmiş yani. Deputattı. Yok. Yukarıdan gelip. Kalkozdan gelip oğlunu aktarır. Tanınmış kinorejissor, əməkdar artist Elxan Qasımov dünyasını dəyişib. Bu barədə Azərbaycan Kinematografçılar İttifaqı məlumat yayıb. Qeyd edək ki, Elxan Məmmədoğlu Qasımov 24 aprel 1945-ci ildə Naxçıvanda anadan olub. Əhməd Haradadı filmindən sürücü Əhməd kimi tanınan Elxan Qasımov 1969-cu ildən Azərbaycan Film Kinostudiyasında işləyirdi. Bədii sənətli filmlərin mozalan süjetlərinin müəllifidir. Azərbaycan kino sənətinin inkişafındakı xidmətlərinə görə 18 dekabr 2000-ci ildə Azərbaycanın əməkdar artisti fəxri adına layiq görülmüşdü. Aktyorun səhhətində bu ilin mayında problemlər yaranmışdı.